Taymdə hazırlaşmağın fərqi, ümumiyyətlə Taym özü məncə artıq təhsil sahəsində bir brenddir. Yəni, mən MİQ imtihanına da Taymdə hazırlaşmışdım və yüksək nəticə əldə eləmişdim. Mənə elə gəlir ki, şəxsən mənim üçün bu kifayət idi ki, sertifikasiyada mütləq mən Taymdə hazırlaşmalıyam. Taymdə hazırlaşmanın fərqi budur ki, Taym əsl metodis yetişdirir və Taymdə hər bir öyrənmə metodları yerli-yerində sistemli və dəqiq planlı şəkildə yerinə yetirilir. Taym kollektivi ilə mən bir neçə il bundan əvvəl tanışam. Metodika üzrə hazırlaşmağı Taymdan seçdim. Çünki Taymın məsuliyyətini, Taym kollektivinin məsuliyyətini bilirdim və bu məsuliyyət mənə də yansıyır. Ona görə yəni bu Taymdan hazırlaşmaq mənə uğur gətirəcəyini bilirdim. Mən sertifikasiya imtahanına hazırlıq zamanı seçimim Taym oldu. Və seçimim də inanıram ki, çox uğurlu oldu. Çünki Taymdə mən istədiyim bütün keyfiyyətləri tapdım. Mənə lazım olan sistemli hazırlıq, planlı şəkildə qurulmuş dərslər hamısı Taymdə var idi. İlkin müəllim axtardığım peşəkar müəllim idi. Çünki mənim mövcud biliklərimi artırmağım üçün ilkin müəllim mənə çox doğru yollar göstərirdi. Müəllimlər mən inanıram ki, həmişə öz üzərində işləməlidir, yeni bilikləri, yeni təcrübələri mənimsəməlidir və bu yolda da ilkin müəllim müəllimlərə çox geniş dəstək verir. O mövcud biliklərin hamısını öyrənməyimiz üçün bizə imkanlar açır qarşımızda. Kök-köranə şəkildə bizə bilikləri ötürmür. Bizim özümüzün onları mənimsəməyimiz üçün şərait yaradırdı. Əksin Balaşova çox məsuliyyətlə dərslərinə yanaşırdı və bizdən də çox tələb eləyirdi. Əksin Balaşovanın tələbkarlığı məni daha çox çalışmağa vadar eləyirdi və Əksin müəllimə heç yorulmadan, usanmadan bizdən məşğul olur. Bu mənə çox yaxşı təsir eləyirdi. Çox böyük fərq oldu və çox böyük inkişaf və proqresimiz oldu. Niyə? Öncə onu deyim ki, yəni əvvəllər kurikulum deyəndə, yəni qruplar, kollektiv, yəni bir həmişə bir xaotik səsküy, bir işgüzar səsküy, yəni bu kimi bir simptomlar fikirləşirdik də. Amma biz bu ilə iki müəllimlə hazırlaşmağımız, onun bizə göstərdiyi yüksək nəticə və öyrətdiyi yüksək səriştələr, bacarıqlar bir daha sübut, bizə bir çox şey sübut etdi və biz sanki kurikulumu yenidən kəşf etdik. Aysel müəllimə ilə hazırlaşmanın fərqi budur ki, yəni birinci sertifikasiya imtihanını keçirdənlərə böyük təşəkkürüm odur ki, Aysel müəllimə kimi, yəni yüksək peşəkar biliyə, bacarığa malik olan bir müəlliməni tanımışam və Aysel müəllimənin sayəsində metodikanın dərinliklərinə varmışam. Yəni əsl metodikanın nə olduğu, mahiyyətin anlamını. İlkin müəllimlə hazırlaşmağın fərqi, ilkin müəllim bizi tək imtahana hazırlaşdırmırdı. Ümumiyyətlə həmişə dərslərdə də onun dediyi bir söz var ki, kim işləyirsə sinifində, işləmirsə də özü üçün bir xəyali sinif düşünüb orada öyrəndiklərini tətbiq eləsin. Və imtahan qoyuram bir kənara, ilki mənimlə öyrəndiklərim mən işimdə, öz fəaliyyətimdə çox həddindən artıq mənə kömək olubdur. Yəni, mən kurikulumun nə olduğunu, yəni uşaqlardan nə istəyirik, uşaqlara nə ötürməliyi məhz ilki mənim dərslərində başa düşmüşəm və işimdə də həddindən artıq mənə çox kömək olur. Növbəti illərdə sertifikasiyada iştirak edəcək müəllimlərə tövsiyəm odur ki, hər bir zəhmətin bəhrəsi olur və zəhmət çəksələr yəqin ki, bəhrəsini görəcəklər, bundan əminəm. Növbəti ildə sertifikasiyada iştirak edəcək müəllimlərə tövsiyəm odur ki, özlərinə birinci növbədə güvənsinlər və xüsusən də təbii ki, ixtisas düşünürəm ki, bütün müəllimlər ixtisasdan çox rahat hazırlaşa biləcəklər, amma kurikulumda çox düzgün seçim eləsinlər və tam səmiyyətindən hamıya Taym kursunu məsləhət görəm, ilkin müəllim dərslərini məsləhət görəm. Müəllimlərə birinci tövsiyəm odur ki, yəni hazırlaşanda Taym kimi yüksək səviyyədə inkişaf etmiş bir peşəkar inkişaf mərkəzində hazırlaşsınlar və digər tövsiyəm odur ki, qarşılarına qoyduqları məqsədə doğru düzgün addım atsınlar və əziyyətlərin əsirgəməsinlər. Növbəti illərdə sertifikasiya imtahanında iştirak edəcək müəllimlərə tövsiyəm odur ki, onlar da Tayma və ilkin müəllimə qoşulsunlar. Çünki biliklərinin artırılması üçün inanıram ki, ilkin müəllim onlara lazım dəstək verəcək. İlkin müəllim dərslərində müəllimlərə nəinki təcrübələrini ötürür, o həmçinin müəllimlərin imtahana hazırlaşması üçün onlara emosional, psixoloji cəhətdən də dəstək verir. Bütün müəllimlərə iştirak edəcək, iştirak etməyəcək, bütün müəllimlərə tövsiyəm var ki, yəni
taymdan bəhrələnsinlər. Çünki niyə bəhrələnsinlər? Əvvəllər dediyim kimi, biz kurikulum oxuyanda və yaxud da imtihan verəndə suallara baxanda fikirləşirdik ki, görəsən kitabda bu necə yazılmışdı, bu belə elədi. Amma artıq yəni, bu il mən tam əmin oldum ki, taymda öyrəndiklərim, ilki mənim bizə aşıladığı bacarıqlar, öyrətdiyi strategiyalar, bizdə demək olar ki, tüm situasiya tipli testlər, situasiya üzvü məzmunlar bizdə o qədər yüksək keyfiyyət əldə etdirdi ki, mən özüm şəxsən kitaba baxanda, baxsam da, baxmasam da, hər hansı bir kurikuluma aid məzmun bizim qarşımıza qoyulanda, mən heç fikirləşmədən, yəni bunun hansı mövzuya aid olacağını bilirəm və artıq sərbəst cavab verə bilirəm. Ona görə bütün müəllimlərə, növbəti də sertifikasiya imtihanı verən, lab verməyən müəllimlərə də yəni, tövsiyəm budur ki, taymla hazırlaşsınlar və hörmətli İlkin Həsənovdan faydalansınlar.